Əzizən vətənlər, dəyərli dostlar, hər birinizdən bu müraciətimi sona qədər dinləməyi xahiş edirəm. Mən Mübariz Mənsimovun günahsız olduğuna inanıram və əminəm ki, bu yaxınlarda ədalət yerini tapacaq. Bilirsiniz ki, artıq neçə müddətdir ki, Azərbaycanlı iş adamı, xeyriyyəçi Mübariz Mənsimov FETÖ istintaq araşdırması səbəbindən həbsdə saxlanılır. Aydındır ki, Mübariz Mənsimovun həbs olunması xəbəri istər Azərbaycanda, istərsə də Türkiyə ictimaiyyətində bir mənalı qarşılanmadı. Mübariz Mənsimovu canı könüldən sevərək dəstəkləyənlər də oldu. Mübariz Mənsimovu müdafiəsi adı altında xal qazanmağa çalışanlar da oldu. Hər birinizə məlumdur ki, Mübariz bəyin bu ağır günündə onun həbsi ilə bağlı müdafiə adı altında reyting qazanmaq istəyənlərin fəaliyyətləri bu gündə davam edir. Nə yazıq ki, həmin qrupdan olan məqsəd yönlü şəxsləri Mübariz bəyin ətrafında olan yaxın insanlar da dəstəkləyirlər. Mübariz bəyin ətrafında olan şəxslərin bəziləri onun haqsız həbs olunması ilə barışmayıb, emosiyalara qapanaraq həmin məqsəd yönlü qrupların fəaliyyətinə dəstək verirlər. Bəziləri isə həmin şəxslərin niyyətlərinin həqiqi olduğuna inanaraq dəstək verməkdə davam edirlər. Lakin həqiqət budur ki, həmin məqsəd yönlü qruplar, hansı ki onların arasında fərdi insanlar da var, internet kanalları da var, saytlar da var, onlar Mübariz Mənsimovun azad olunmasına deyil, həbsdə saxlanılmasına şərait yaradanlardır. Xoşa gəlməz hal odur ki, həmin şəxslərin paylaşdığı məlumatları, videoları ardı kəsilmədən insanlar paylaşaraq daha geniş yayılmasını təmin edirlər. Unutmayaq ki, Mübariz Mənsimova heç bir xeyri olmayan, əksinə onun bu ağır durumunda vəziyyətini ağırlaşdırmağa xidmət edən məlumatları və videoları ictimaiyyətə geniş şəkildə paylaşmaqla, biz sadəcə həmin məqsəd yönlü şəxslərin izləyici auditoriyasını genişləndirmiş oluruq. Onların istəyi də elə budur. Mübariz bəyin azad olunmasını istəməyən digər qruplar isə bəzi xoşa gəlməz məlumatları yaymaqla sosial şəbəkələrdə kimlərəsə qarşı insanlarda aqressiya yaratmağa çalışırlar. Eyni zamanda sosial mediada daha çox təhqirə, küfrə şərait yaradırlar. Yaranan vəziyyət isə Mübariz Mənsimovun vəziyyətinin daha da ağırlaşmasına xidmət edir. Mən bir hüquqşünas olaraq Mübariz Mənsimovu sevməyənlərin paylaşımlarını saf niyyətlə edildiyini düşünərək Mübariz sevərlərin də paylaşmasını, əslində Mübariz Mənsimovun azad edilməsi üçün bugün əlindən gələn bütün imkanları səfərbər edən həqiqi Mübariz sevərlərin işinə maneçilik törətməsi kimi qiymətləndirirəm. Və hesab edirəm ki, istər Mübariz Mənsimovun yaxın çevrəsi, istərsə də Mübariz bəyi canı könüldən dəstəkləyənlər daha da diqqətli olmalı, təxribatçıların təxribatlarına uymamalı, sadəcə reyting xatirinə məlumat və video paylaşanların paylaşımlarını paylaşmaqla durumu daha da ağırlaşdırmamalıdırlar. Mən dəfələrlə müraciətlərimdə hər birinizi Mübariz Mənsimova sivil dəstək verməyə və dəstəyimizi aqressiya ilə deyil daha xoş ifadələrlə səsləndirməyi, reallığın fərqinə vararaq Türkiyənin dövlət başçısından Mübariz bəyə dəstək istəməyə çağırmışam. Çox təəssüf edirəm ki, hələ də aqressiv rəylər yazanlar var, xoşa gəlməz məlumatları paylaşanlar var. O halda bu hərəkətlərini bugünə qədər davam etdirənlərdən soruşuram, seçdiyiniz bu dəstək yolu Mübariz Mənsimovun hazırki durumuna müsbət bir təsir göstəribmi? Əksinə, günü-gündən vəziyyətini ağırlaşdırırsınız. Bir daha müraciət edirəm, aqressiv çıxışlardan, təhqiramiz rəylər yazmaqdan, iki dövlət arasında münasibətlərə xələl gətirən hərəkətlərdən, Mübariz Mənsimovun həbsdən azad olunmasını istəməyən məqsəd yönlü qüvvələrin məlumat və videolarını paylaşmaqdan, Mübariz bəyə bilib-bilmədən bundan artıq zərbə vurmaqdan çəkinin. İnanıram ki, Mübariz bəy özü də sizin bu cür addımlarınızdan xoş hal olmazdı. Anlayıram ki, həqiqi mübariz sevərlər bu addımların Mübariz bəyə xeyri olacağını düşünərək edirlər. Lakin istəyirəm biləsiniz ki, özünüz də bilmədən Mübariz Mənsimova pislik etmiş olursunuz. Bəlkə də mənim bu müraciətim çoxlarını qane etməyəcək və ya bir çoxları bunu doğru qəbul etməyəcək. Qəbul etsəniz də, etməsəniz də, burada söylədiklərim həqiqətdir və zamanı gələndə mənim doğru yolda olduğumu görüb mənə haqq verəcəksiniz. Mən də mütəmadi olaraq Türkiyə Prezidentinə müraciətlər edirəm, saytlarımda müraciətlərimi dərc edirəm, Ümid TV Azərbaycan kanalında bununla bağlı reportajlar təqdim edirəm. Lakin heç biriniz paylaşdığım məlumatların üzərində
daha çox paylaşın ki, hər kəs məlumatlı olsun kimi başlıqları görə bilməz. Çünki mən dərc etdiyim və yayımladığım heç bir məlumatı reyting xatirinə etmirəm. Məqsədim günahsız bir insanın tezliklə həbsdən azad olunmasına çalışmaqdır və bu yolu bu gündə mütəmadi davam etdirirəm. Mübariz Mənsimov Azərbaycanın sevimli və fəxrlə adı dilə gətiriləsi bir övladıdır. Biz hər birimiz ona dəstək olmaqla Azərbaycanın hər bir vətənpərvər, insansevər övladlarının bizim üçün dəyərli olduğunu, əsil Azərbaycanlı olduğumuzu ortaya qoymuş oluruq. Mübariz Mənsimov şəxsiyyəti insanlığa bir nümunədir. Az-az iş adamları var ki, Mübariz Mənsimov qədər varını, dövlətini kasıblarla, ehtiyacı olanlarla, xəstələrlə, tələbələrlə və dövləti ilə paylaşar. Mübariz Mənsimovu sevdirən də, yaşadan da onun bu xeyirxah xüsusiyyətləridir. Əziz həmvətənlər, haqq Allahın adıdır, Allah haqqın yanındadır. Xeyirxah əməlləri ilə yaddaşımıza həqqi olan insanlığın bariz nümunəsi Mübariz Mənsimov haqlıdır və o layiq olmadığı yerdə mütləq Allahın qüdrəti sayəsində üzü-ağ sevərlərinin yanına dönəcək. Buna heç kimin şübhəsi olmasın. Bir daha Türkiyə Respublikasının Prezidenti Hörmətli Rəcəb Tayyip Erdoğandan mübariz sevərlərin səsinə səs verməyi, onun yolunu gözləyən yaşlı valideynlərinin intizarına bigana qalmamağı, həbsxana rejimində onun xəstəliyinin müalicəsinin mümkün olmadığını nəzərə almağını, Mübariz Mənsimovun şəxsi müraciətinə reaksiya verməyini, onun layiq olmadığı yerdən azad edilərək sevənlərinə qovuşmasına köməkli göstərməyini xahiş edirəm. Hörmətlə, Rəhman Cəbiyev, Azərbaycan.